Bir müddətdir ki, səhhətində ciddi problemlər yaşayan xalq artisti Rəmiş ləqəbli Rafiq Hüseynov Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın göstərişi ilə xəstəxanaya yerləşdirilib. Bakı Sağlamlıq Mərkəzinin reanimasiya şöbəsinə yerləşdirilən xalq artisti hazırda həkim nəzarətindədir. Big Az, Azvizyon Az'a istinadən bildirir ki, xalq artistinin həyat yoldaşı Gülü Hüseynova Rəmişin vəziyyətinin hələ də ağır olduğunu bildirib. Neçə müddətdir ki, Rəmişin vəziyyəti yaxşı deyildi. Oksigen çatışmamazlığından əziyyət çəkirdi. Qaraciyərində problem var. Dünən axşam səhhəti lap pisləşdi deyə xəstəxanaya yerləşdirdik. Özü ilə əlaqə saxlaya bilməmişəm. Allaha dua edirəm ki, Rəmişi yaddan çıxarmasın. Belə bir məqamda məni tək qoymasın. Allah şəfa versin.